olsun. Mən bir neçə vaxt bundan əvvəldir, əlyazmam vardı. Buradakı şəhidlərimizin birini bir kiçik tədbir eləmişdik. Orada demişdim, onu da bu yoldaş ki burada çəkir, onu çəkə bilməmişdi orada. Düşünürəm ki, indi çəkməyə imkanı olur. Harda olsam, könlüm sənin yanındadır. Sənlə bağlı xatirələr hər bir zaman yadımdadır. Qara bəxtim adın yazılmış daşındadır. Yenə gəldim o yazıları öpüm gedim. Yenə gəldim o yazıları öpüm gedim. Sən gedəni qaldı könlüm qaranlıqda. Sən gedəni qaldı könlüm qaranlıqda. İndi nə sevinç var, nə də şadlıq. Sənsiz gələn sabahlarda hər gün səni xatırladıq. Yaşlı qalan otaqlarda. Yaşlı qalan otaqlarda. Yenə gəldim məzarına, bulud kimi gözüm nəmli baxım gedim. Ayrılığın həsrətindən, küslü könlüm bu aləmdən, tənhalıqdan gireyliyəm, sənsiz keçən aydan, ildən. Bundan belə yaxşılığa yox ümidim, bir kimsədən bu qəm ilə yenə gəldim, baxım məzarına, susum gedim. Məzarına neçə bahar baxıb gedib, neçə payız buludlar ağlayıb gedib, neçə qış bəyaz qarlar yağıb gedib, neçə fəsil gül çiçəklər solub gedib, baxıb qəmli talehinə, yenə gəldim, sənə kövrəlim gedim. Qəbrin üstə gəlmişəm yenə, sənə ağlayım gedim. Evdə qala bilmirəm sənsiz, gəlmişəm dərdimi, deyim gedim. Sənsiz məskənimdir soyuq çöllər, ürək səndən ötürü çox kövrələr, baxdıqca məzarına dolar gözlər, gəlmişəm məzarına, məzarını göz yaşımla silim gedim. Allah rəhmət eləsin şəhidimizə, Allah səbirlər versin sizlərə. Dərd, qəm, acılar çox böyükdür, həddindən artıq çoxdur, başa düşüləndir. Bəli, yenə də deyirəm ki, bir oğul ki evdən, ailədən, obadan cavan ayrılar, əlbəttə ki, onun yarası heç vaxt sağalmaz, heç vaxt qaysaq bağlamaz. Arzusu ürəyində qalan bu gənc əsgərin, solmuş baharı vətən yolunda, bu nakam talihin qısa ömrün, adın şəhid yazdılar məzar daşında. O dünyasında çox az bahar görüb, onsuz aylar, illər qəmli ötüb. Bir payız səhəri gözlərin əbədi yumub, qopub ömrün yarpağı cavan yaşında. Hərdən onunla görüşürük rüyada. Deyir, bilirəm yükün ağır oldu dünyada. Söz vermişdim qaydacağam, yağışlar, qarlar yağanda. İndi bildim ki, bəzən yaşıl yarpaqlar da solarmış baharlarda. Məni bağışla ki, səni gözü yaşlı qoydum bu vəfasız yollarda. Dərdimlə səni də qocaltdım cavan yaşında. Allah şəhidimiz şöhrətə rəhmət eləsin. Bugünkü tədbir ona görədir yığışmışıq. Onsuz da bura elə deyək ki, vaxt aşırı tez-tez gəlirik. Elə bizim burada cəmaatımızdan elə şəhid yaxınları, valideynləri var ki, onlar bəzən gündə 2 dəfə gəlirlər. Bəzi yoldaşlarımız var ki, onlar ayda ildə bir dəfə gəlirlər. Yenə də Allah onları qorusun deyirik. Amma əsas odur ki, bu 5 ildə vəhdətimiz olur. Bu 5 ildə bir yerə yığılmağımız olur və bunu yaşatmağımız olur. Gətirib bu dərəcəyə çatdırmağımız olur. Analar, bunda da sizin çox həvəssiz xidmətləriniz var, zəhmətləriniz var. Allah sizi nəzərə alsın. Allah sizə səbirlər versin. Sənə mərd oğullar edər canını qurban, sən yeryüzünün cənnətisən Azərbaycan. Sənə oğlumun tabutuna düşülən bayraq, bir daha yemmə səmalarda dalğalan. Ulu torpaq, atalardan, babalardan yadigarsan. Sən qəhrəmanlar yurdusan, şəhid qanıyla yoğrulmusan. Azərbaycan, Azərbaycan, Azərbaycan. İnşallah ki, düşünürəm ki, çıxışım, sözüm, söhbətim sona yaxınlaşır. Kiminsə çıxış eləmək imkanı, yəni istəyi varsa, buyursun bir söz desin.